Aziz dostlar, yenə də qısa bir məsələni aydınlaşdırmağa çalışım. Yəni bu mövzu ilə bağlı inşallah geniş bir yazı hazırlayıram. Amma qısa olaraq burada deyim, bu da Nəbi və Rəsul məsələsi ilə bağlıdır. Yəni bu bir çox məsələlər var ki, onların bizə hərfi mənada sözün istifadə elədiyimiz forması fars dilindən keçmədi. Məsələn, peyğəmbər sözü, namaz sözü, dəst namaz sözü və s. kimi ifadələr əksəriyyəti demək olar ki, ərəb dilindən deyil, fars dilindən bizə keçir. Yəni, amma halbuki ərəb dilinin özündə isə fərqli mənaları var bunların. Məsələn, deyək ki, ərəb dilində peyğəmbər sözü bizim başa düşdüyümüz şəkildə istifadə olunmur. İki ifadə işlədilir. Biri nəbi sözüdür, digəri isə rəsul sözüdür. Nəbi sözünə rəsul sözü fərqlidir. Allah məsələn Qurani Kərimdə nəbilərə deyil, rəsula itaat eləməyi həmişə eləyir. Bəs elə isə rəsul nədir, nəbi nədir? Yəni bunu qısa olaraq mən bir dənə məsələ ilə izah edeyim. Məsələn deyək ki, bir insan bir neçə il oxuyur. Oxuyandan sonra müəllim peşəsinə yiyələnir, məzun olur və müəllimliklə bağlı diplom alır. Yəni bu adam ömür boyu müəllimdir. Sadəcə olaraq müəllimlik vəzifəsini dərs keçərkən yerinə yetirir. Məsələn, məktəb direktoru heç bir zaman çöldə onu tutub deyə bilməz ki, ey müəllim, sən filan yerdə niyə oturanda bu söhbət eləmirsən? Çünki onun ixtiyarı yoxdur. Və yaxud da sən niyə həyat yoldaşınla söhbət eləyəndə belə bir söz işlətmirsən? Ona da heç bir ixtiyarı çatmır. Çünki o müəllimin insan olaraq başqa özəlliyi var. Evində, məsələn, deyək ki, həyat yoldaşının əridir və yaxud da xanımıdır, yaxud da deyək ki, övladlarının atasıdır. Bundan başqa deyək ki, kiminsə dostudur, hər hansısa bir yerdə başqa bir iş görə bilər. Amma müəllim üstündə olmağı ancaq müəllimliyini həyata keçirərkən yerinə yetirə bilər. Yoxsa qıraqda heç kim deyə bilməz ki, niyə müəllimsən? Nəbi və Rəsulda da belədir. Məsələn, Allah Quran-ı Kərimdə Ənam surəsinin 89-cu ayəsində bütün nəbilərə adlarını sadalayır orada 18 peyğəmbərin, yəni nəbinin və rəsulun, onlara kitab verdiyini bildirir. Amma bizə indiyə qədər öyrədilən nə idi? Orada belə bir anlayış var idi ki, güya nəbi özündən əvvəlki peyğəmbərin, özündən əvvəlki nəbinin və yaxud da özündən əvvəlki rəsulun şəriətini yerinə yetirir. Özü heç bir kitab gətirmir. Əvvəlki rəsulun şəriəti ilə həm də onun gətirdiyi dinə əməl eləyir və s. Və nəbilərə də heç bir kitab gətirmədiyi iddia edilirdi. Lakin Quran-ı Kərimə baxdığımız zaman görürük ki, həmin Ənam surəsinin 89-cu ayəsində Allah bütün nəbilərə kitab verdiyini deyir. Məsələn, hətta orada Musa əleyhissalama kitab verdiyində deyir, hətta onunla bir dövrdə, eyni dövrdə gələn, yaşayan Harun əleyhissalama da kitab verdiyini bildirir Quran-ı Kərimdə. Bundan başqa, məsələn, Quranın heç bir yerində Musa peyğəmbərə Tövrat adlı bir kitab verildiyindən bəhs edilmir. Kitab verildiyindən bəhs edilir, amma Tövratın məhz Musa əleyhissalama verilməsindən bəhs edilmir. İncillə bağlı məsələ sabitdir. Muhammed əleyhissalama da Quranın verilməsi məlumdur. Amma buradakı məsələyə biraz daha fərqli yanaşır. Məsələn, Muhammed peyğəmbərin heç bir zaman halal və yaxud da haram gətirmək səlahiyyəti yoxdur. Amma hökum qoya bilər, qadağa eləyə bilər. Hər hansısa bir məsələdə icazə verə bilər. Bu, dövlət başçısı olaraq verdiyidir. Və yaxud da deyək ki, evdə xanımlarının əri olaraq verdiyidir. Və yaxud da deyək ki, Uhudda bir sərkərdə olaraq, komandir olaraq verdiyi qərarlardır. Məsələn, Muhammed əleyhissalam da deyək ki, 610-cu ildə ilk dəfə ona vəhk gəlir. Vəhk gələndən sonra Məhəmməd peyğəmbərin həmişə peyğəmbərdir, həmişə nəbidir. Amma rəsulluğu sadəcə Allahdan vəhk gəlib insanlara çatdırdığı zaman olurdu. Yəni, özəl olaraq başqa bir zamanda, məsələn, evdə xanımlarla hərəkət eləyərkən rəsul deyil. Və yaxud da deyək ki, orada Uhud döyüşündə dağdan səhabələrinə əmr eləyir ki, düşməyin, amma orada rəsul olaraq demirdi bunu, sərkərdə olaraq deyirdi. Çünki onun missiyası tamamilə orada sərkərdə, komandir rolunda idi. Amma onlar oradan düşdüyünə görə, rəsula itaət etmədiklərinə görə deyil, nəbiyə itaət etmədiklərindən görə səhv eləmiş oldular. Amma rəsula itaət etməmiş olsaydılar, kafirlik məsələsi idi. Çünki bu günlərimdə rəsulluq məsələsi Qurandır, həmin o Quran ayələri onu davam elətdirir. Bundan başqa, məsələn, deyək ki, Quran-ı Kərimdə yenə bəhs olunan Zeydə dediyi məsələlər var ki, orada Muhammed əleyhissalam nəbi olaraq Zeydə deyir ki, xanımını boşama. Amma nəticədə Zeyd nə edir? Peyğəmbərin, yəni nəbi olan Muhammedin sözünə qulaq asmır, gedir xanımını boşuyur. Yəni bunu boşadığına görə də, peyğəmbərə tabi olmadığına görə, yəni nəbiyə tabi olmadığına görə də o mənada günah da qazanmış olmur.
Yəni ona görə məsələlərə bu cür aspektdən yanaşmalıyıq. Peyğəmbər bir də deyirəm ki, həmişə nəbidir. 40 yaşından sonra vəhy gəlib həmişə nəbidir. Amma rəsulluq missiyasını Allahın vəhyini insanlara çatdırarkən yerinə yetiribdi. Yəni nəbi ilə rəsulu fərqliliyini başa düşdüyümüz zaman inanın bir çox məsələlərdə aydınlıq gəlmiş olacaq. Məsələn ona görə bir daha qeyd edirəm ki, Qurani Kərimin heç bir yerində nəbiyə deyil, ancaq rəsula itaət eləyin əmri var.